Həll olma qabiliyyəti 500 gram böl litr olan duzun 500 gram 10% məhlulunu doymuş hala gətirmək üçün neçə gram su buxarlandırılmalıdır. Deməli, bu məsələni həll eləmək üçün öncəliklə gəlin yadınıza salaq ki, həll olma əmsalı, yəni KH 500'e bərabərdirsə, deməli, bu onu göstərir ki, 1 litr və yaxud 1000 gram suda 500 gram duz həll olubdur. Deməli, 10% məhlul almaq üçün 500 gram məhlulda olan duzun kütləsini tapmalıyıq. Və bu zaman hesablayıb görürük ki, 10% məhlul almaq üçün 500 gram məhlulun 50 gramı duz olmalıdır. Beləliklə, bu KH-ın qiymətinə görə 1000 gram suda 500 gram duz həll olubsa, bəs 50 gram duz neçə gram suda həll olacaq? Tənasübü həll eləsək, deməli burada 100 gram suyun tələb olduğunu görəcəyik. Beləliklə, ümumi məhlulumuz 500 gramdır. 500 gram məhluldan 400 gram suyu buxarlandırmalıyıq ki, 50 gram duzu həll eləmək üçün tələb olunan 100 gram suyu almış olaq. Deməli, buxarlandırılacaq suyun kütləsi 400 gram olmalıdır.